Beşinci kolon kimdir? Vallahi onu cavanlardan soruşum. Sizcə Azərbaycan Xalq Cəbhəsi Partiyası 5-ci kolona aiddirmi? Yox, mən razı deyirəm ona. Razı deyilsiniz? Yəni, baş verən ixtişaşlar, provokatorlar, onlar edə bilərlərmi? Bilirsiniz nəfəri, mənim əsgərim Moskvada olub. Yəni, Rus dövründə yetişib formalaşmışıq deyiz. Rus ordusunun Azərbaycandan çıxardan Xalq Cəbhəsi olub. Bugünkü gündə BMT-nin o verdiyi əsas o qərarlar ki var Qarabağ barədə. Bax, onlar Xalq Cəbhəsinin hakimiyyətdə olan dövründə verilib. Yəni, onları unutmaq lazım deyil. Onların da yetərincə əmək olub bu dövlətin formalaşmasında. Mən belə başa düşürəm, belə bilirəm. Bilmirəm, əmək. Ümumiyyətcə, 5-ci kolon haqda nə seçilmişsiniz? Baxın, gələ belə də 5-ci kolon bilirsiniz ümumiyyətdə kimi deyirlər. Sənə baxdım, yoxdur. Nəyli ki? Niyə qışqırırsınız ki? Əzab eləyirəm. Bilmirəm mən, onu eşitməmişəm, həqiqi. Ümumiyyətcə, 5-ci kolon haqda nəsə bir məlumatınız var? Eşitməmişəm, həqiqətən. Mən bilmirəm, burada yaşamamışıq ona görə. Sizcə, Azərbaycan Xalq Cəbhəsi 5-ci kolonu adlandırmaq doğrudurmu? Mən burada olmamışam uzun illər. Onu bağışlayın, üzr istəyirəm. 5-ci kolon, ümumiyyətlə, bilirsiniz, o kəslərə deyirlər ki, onlar doğrudan da belə deyək, dövlətin aparılan dövlətin mövqeyinə uyğun gəlməyən bir siyasət yürüdən, yəni dövlətin qəbul eləmədiyi bir siyasi bir çərçivənin əhatə eləyən bir kolondur. Mən hesab edirəm ki, Azərbaycanda 5-ci kolon anlayışı öz istəyinə, öz niyyətinə çatmaq imkanında olmayacaq. Çünki Azərbaycan dövləti kifayət qədər bildiyiniz kimi güclənir. Dövlət başçımız apardığı bütün daxili-xarici siyasət xətti Azərbaycan insanının sosial-iqtisadi vəziyyətinin yaxşılaşmasına yönələn bir inkişaf modelini keçir. Düşünürəm ki, 5-ci kolon və digər kolon anlayışları, yəni o bəsit bir anlayışdır və onlar heç vaxt öz istəklərinə nail ola bilməyəcəklər. Sizcə, Azərbaycan Xalq Cəbhəsi Partiyasının 5-ci kolon adlandırmaq düzgündürmü? Mən hesab eləmirəm ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının tərkibində və yaxud da ona yönəlik, ona xidmət yönünü tutmuş hər hansı bir, belə deyək, bu yönü daşıyan 5-ci kolon. Yəni, mən bunu belə qəbul etmirəm və hesab edirəm ki, Azərbaycanda 5-ci kolonun anlayışı öz... Yox, yəni yoxdur deməzdim, amma varsa da heç effektli və nəzərdə tutulan belə deyək ki, arzularını reallaşdırmaq imkanında ola biləcək bir kolon yəni anlayışında olsa da o istəklərinə çata bilməyəcək. Çünki Azərbaycan dövləti güclənir və Azərbaycan dövləti özünün daxili və xarici siyasət xəttini çox düzgün, doğru müəyyənləşdirir. Bilmirəm. Baxın, İlham Əliyev çıxışlarında hər zaman 5-ci kolon adlandırır. Vaxtım yox. Mən bilmirəm. 5-ci kolon, yalan deyərəm. Valla, nə bilim. Mən... Ümumiyyətcə, 5-ci kolon haqda nə deyə bilərsiniz? 5-ci kolon haqda ancaq onu deyə bilərəm ki, 5, bir də kolon. 5-ci kolon. İşlərini tərk edənlərə. Postunu axıra kimi tuta bilməyənlər. Yəni, ölkədə provokasiyanı yaradan, təxribatlar yaradan onlardır bunlar. Hələ, siyasətdən başım çıxmayıb, dəmə biləm ki, yaxşı işləsədirlər, yerlərinə, postlarına qalardırlar. 5-ci kolon kimə deyirlər? 5-ci kolon? 5-ci kolon biz kazamatdır da, xələçdə olur. Kolonda məhkumlar yaşayır, mənim özüm orada məhkum olmuşam. Ümumi rejimdir ora. 5-ci kolon? Bəli.